Məsud Pezişkanının seçki qərargahının rəhbəri Əli Əkbər Bəhmənəş İsmail Həniyənin öldürülməsindən danışıb. New York Times qəzeti İranın yaxın şərq böhranını artıran cavab riski variantları başlıqlı məqaləsində İranlı siyasətçi, ölkə prezidenti Məsud Pezişkanının seçki qərargahının rəhbəri Əli Əkbər Bəhmənəşdən sitat gətirərək yazıb. İsmail Həniyəyə edilən hücum İranın bölgədəki mövqeyinə vurulmuş böyük bir şillə idi. Həmas rəhbərinə sui-qəsd ölkəmizi alçaldıb və İranın bütün təhlükəsizlik sistemini sarsıdıb. İslahatçı siyasətçiyə görə baş verən hücum Tehranın strukturunda ciddi boşluqların olduğunu göstərib. Qəzetdə qeyd olunub ki, Beynəlxalq Böhran Qrupunun İran layihəsinin rəhbəri Əli Vaez terror aktı ilə bağlı deyib. Bu hücum İranın yeni prezidentinin fəaliyyətinin ilk günündə böhran yaradıb.